Ben buradayım. Ben nihayet buradayım. Bu torpağım benim evimdi. Ben öz evimdeyim. Bu buz bir renk çöl qumu. Bəzən köçəri quşları xatırladan bu heyvanların ağır hərəkəti. Sanki mənə əbədiyyəti xatırladır. Mən bu yerə, dəvələrə, onları aparan adamlara, bu çöllüyə mənsubam. Bu qumluqlardan o tayda olan dünyaların mənə nə dəxli var? Dayanın. Armanı saxlayın. Onların müharibələrinin, şəhərlərinin, hökmdar və çarlarının, qayğılarının, sevinclərinin, təmizlik və çirkliliklərinin mənimlə nə əlaqəsi var axı? Biz ayrı cür təmiz, ayrı cür çirkliyik. Bizim ayrı cür vəznimiz, ayrı cür sifətimiz vardı. Mən bu çöllüyü sevirəm. Tək burada mən rahat oluram. Tək burada içim dərin sakitliklə dolur. Sən knyazın qızısan? Ay Allah. Sən knyazın qızısan. Mən dünyaya gələndə sülh çağı idi. Allahın hökmü idi ki, mən şərq dünyasına aid olam.
Asyalı doğulan. Narahat olma xan, bir çay iç. 106 saat da əziyyət çəkir. Məhz bu dünya mənə güc və iman verdi. Məhz bu dünyanı mən sevmək, qorumaq ehtiyacı duydum. Bəlkə də ona görə ki, məni dünyaya gətirərkən həyatdan nakam gedən şərqli anamı o an qoruya bilmədim. Дети мои, сегодняшний урок Европа прогрессивная, Азия отсталая. Естественные границы Европы обозначены Северным Ледовитым океаном на севере, Атлантическим океаном на западе и Средиземным морем на юге. Восточные границы Европы проходят через Российскую империю, Уральские горы, Каспийское море и далее через Закавказье. Некоторые ученые считают эту территорию Европой. Другие же считают, что эту территорию Европой называть нельзя из-за отсталости местного населения. Таким образом, дети мои, от вас самих зависит, будет ли ваш город принадлежать прогрессивной Европе, или вы навсегда останетесь в отсталой Азии. Простите, господин профессор, но мне хочется остаться в Азии. Так, так, так. Значит, вы, Мухаммед Гейдар, хотите остаться в Азии? Да. Ну-ка, ну-ка. К доске. Məhəmməd Heydər artıq ikinci il idi ki, eyni sinifdə oxuyurdu. Можете ли вы, Мухаммед Хейдар, объяснить свое желание? Bakı Asiya tərəfində qaldığı möhlətdə onun daha bir ildə sinifdə qalması labid idi. Çünki Maarif Nazirliyinin qərarına əsasən Rusiya İmperiyasının Asiya bölgəsindəki yerli tələbələrə eyni sinifdə istədikləri qədər qalmaq icazəsi verilirdi. Я вижу, вы истинный представитель отсталой Азии. Doğrusu, şəhərimizin bu ziddiyyətli durumu mənə çox maraqlı idi. Amma Məhəmməd Heydərin axmaq sayağı vəziyyətinə bir yana qala bilməzdim. Господин профессор, я тоже хочу остаться в Азии. Алихан Шерванши, и вы тоже? Да, профессор. Алихан Шерванши, может быть, обоснуете свое желание? Да, я очень хорошо чувствую себя в Азии. А вы когда-нибудь были в действительно отсталой стране? Например, в Иране? Да, прошлым летом. Отлично. И вы что, видели там величайшие достижения европейской культуры? Ну, хотя бы автомобиль. Да, и самый большой. Это такие большие машины. Они ездят между городами. Я даже ездил в них. Так это автобусы. Их используют из-за отсутствия железных дорог. А это уже отсталость. Садитесь. O gün Bakının coğrafi durumu hakkında mübahisə yarımçıq qaldı. Sonra da heç vaxt davam eləmədi. Amma özünü dərk eləmək istəyi zehnimə həkk olundu. Kocaman müəllimimiz bizim adət eləmədiyimiz və ulu babalarımızın düşünməyəcəyi baxışı bizə təlqin eləməyə cəhd edirdi. Bir müddət keçdikdə mən uşaq təfəkkürümdə artıq bu cür düşünməyə başlamışdım. Xüsusən də qonşu qızlar gimnaziyasına tez-tez baş çəkdikdə bunun zəruri olduğunu anlayırdım. O mənim çox xoşuma gəlirdi. Nino, Nino Kipiani. Mən coğrafi dərsindəki qəhrəmanlığımdan qızlara danışanda dünyanın ən gözəl qızı burnunu qırışdırdı. Məhəmməd Heydərin məğlubiyyətindən,
Mənim profesor Saniyə etirazımdan, bizim sərmanların Asiya olan sevgisindən ətraflı danışdım. Александр, ты дурак. Да, конечно. Ну, ты брат дурак. Да. Слава богу, что мы в Европе. Если бы мы были в Азии, то мне бы давно пришлось бы надеть чадру. И мне тоже. И ты никогда бы не увидел моего лица. И моего тоже. Oğlum, həyata qədəm bastığın bu anda mən sənə müsəlmanlığın vəzifələrini bir daha xatırlatmaq istəyirəm. Biz Allahın peyğəmbərinə inam olmadığı bir məmləkətdə yaşayırıq. Məhv olmamaq üçün gərək biz öz qədim adətlərimizi, həyat tərzimizi qoruyub saxlayaq. Oğlum, həmişə dua elə, içki içmə, heç bir yad qadını öpmə. Yoxsullara, zəiflərə mərhəmət göstər. Ax, din uğrunda vuruşmağa daim hazır ol. Oldu, ata. Düşmənini heç vaxt bağışlama, oğlum. Biz xristiyan deyilik. Sabahın qayğısını çəkmə. Çünki sabahını düşünən qorxaq olar. Yaxşı, ata. Sənə axirinci nəsihətim budur. Məhəmmədin imanını, İmam Cəfər təriqətinin şiəli məzhəbini heç vaxt unutma. Baş üstə ata. Siyasətlə məşğul olma, oğlum. Nə istəyirsən elə, amma siyasətə qarışma. Söz verirəm. İlyas. Pəncərələri dəyişək. Nəhayət biz gimnaziyanı bitirdik. Və həmən axşam buraxılış gecəsi idi. Burada kimlər yox idi. Oğlanlar və qızlar gimnaziyasının Rus, erməni, polyak, yahudi tələbələri müsəlmanlarla birgə rəqs eləyir. Bizdən az yaşlı, aşağı yuxarı hamı. Nino da buradaydı. İlyas da. Bu evin sahibi Zeynal ağanın oğlu mənim sadiq dostum. İlyas. O aşiq idi. Mən bunu bilirdim. Amma buna baxmayaraq Nino'nu ona rahat etibar elədim. Bir də axı mən əla rəqqas deyildim. İlyas isə qayda qanundan xəbərdar idi.
первый танец мой. Bugün hamı xoşbəxt idi. Çünki hər kəs gələcəyə ümidli idi. Hər kəsin həyatı tək onun özündən asılı idi. Öz əlində idi. Axı hər şey təzə başlayırdı. İlyas, bir ayaq saxla. Не сердись, Алихан. Пока завяжу все эти сёмки этой юбки, целый час пройдёт. Это наряд моей бабушки. Я только ради тебя надела его с таким трудом. Значит, ты сдал последний экзамен? Я немного волновалась за тебя. Пришлось немного понервничать. Но Аллах, как видишь, приходит на помощь к своим смиренным рабам. А, как твой дядя? И его гарем? А? Гарем моего дяди собирается вернуться. На родину, в Иран. По-моему, все это отвратительно. Мои родители категорически против гарема. Гарем. Гарем это позор. Нино, будь уверена, у меня никогда гарема не будет. А по чадру ты свою жену точно будешь прятать, да? Ну, если того потребует обстановка. Вот как. От чадры много пользы. Она прячет женщину от солнечных лучей, от пыли, от чужих взглядов. Ты навсегда останешься азиатом. Да. Ну что с того, что женщина хочет понравиться и другим? Женщина. Тише, тише. Сюда идут. Женщина должна стараться нравиться только своему мужу, не чужим. Открытое лицо, голые плечи, полуобнаженная грудь, прозрачные чулки на изящных ножках – все это обещает кое-что. И это обещание женщина обязательно должна исполнить. Потому что мужчина, уже столько разглядевший в женщине, хочет увидеть и остальное. А вот для того, чтобы у мужчины не возникало такого желания, и существует чадра, Нино. Послушай, а как, по-твоему, в Европе женщина и мужчина тоже говорят о таких вещах? Нет. Давай и мы не будем. Мы летом поедем в Карабах. Ну и хорошо. Шушу. Хорошо. Только не вздумай, пожалуйста, приезжай туда. Встретимся в Шуше. Какой ты зануда. Даже не знаю, что я нашла в тебе. Эй, хан! Инди билдим, бизим диярымыз не гадимди. Хэмда не гадар шөһрәтли диярды. Билирам, файтончага, билирам. Эй! Бак, бу чөркіні görürсен, буны Искендер İran'a gedəndə düzəltdirir. Ay, bunun üstündə olmaz bir qəhrəmanlıq var yaradıb. Ha! Faytonçu ağa, deyəsən səhv eləyirsən axı. Hə? Bir bax gör körpün üstündə hansı tarix həkk olunub? 1897-ci il. Ey ağa, ruslar bizim qəhrəmanlıqlarımızı gizlətməkdən ötürü bu tarixi sonradan həkk eləyiblər onun üstünə. Ay! Aa. Oy! Getdi. Kipiyanilər ailəlikcə hər yay Şuşada dincəlməyi sevirdilər. Nino da həmişə onlarla bir yerdə bura gəlirdi. Mən bir qədər əvvəl Şuşaya gəlib onları gözlədim. Və İsa bulağının yanında onlarla rastlaşdım. Qaranlıq olduğundan biz Nino ilə İsa bulağı ətrafında istirahət edənlərdən aralana bildik. Knyazna. Мне кажется, я тебя люблю. Məhz burada mən ilk dəfə Nino'ya evlənmək təklif elədim. Да. Даже теперь, когда стала княжной. А по-моему, ты недолго будешь княжной. Что ты хочешь этим сказать? Ты думаешь, царь лишит нас этого титула? Ты лишишься этого титула, как только выйдешь замуж.
жена хана. А по-моему, такого титула на свете не существует. Вообще, у тебя странная манера предлагать руку и сердце, если ты имел в виду именно это. Именно это я и имел в виду. А если я приму твое предложение, ты обещаешь хранить этот Шушинский лес как одно из лучших воспоминаний? И заключишь мир с деревьями, да? Мне кажется, да. Да. А в свадебное путешествие? Ну, мы поедем к твоему дядюшке в Тегеран. И там я под специальным конвоем навещу гарем Шахиншаха. Суймы толстых женщин буду пить чай, вести светские беседы. А что потом? А потом я пойду гулять только по степи. Да? Там ведь не будет мужчины, который мог бы увидеть меня. Да, еще будет. А подумал ты, что будет с моими родителями, если я выйду за тебя замуж? Как же жить дальше? Твой отец потребует, чтобы я приняла твою веру. Вот тогда мой батюшка сошлет меня в Сибирь. Угу. А заодно и тебя. Да, ты же принудил меня. Нам придется жить на льдине. Посреди Северного Ледовитого океана. И огромные белые медведи растерзают нас на кусочки. Нет, aslında ben bilirdim ki ne olur düşünmür. Ama nedense məhz ən ciddi məqamlarda o mənim suallarımdan bu cür yayınmağa çalışırdı. Elə bil birbaşa razılıq verməyinə çox şey itirəcəyindən qorxurdu. Нет, Нино, тебе не придется принимать ислам. И твои родители не умрут от горя. Что ты на это скажешь? А наши дети? К какой религии они будут относиться? Обязательно. Самый лучший и самый чистый. Кстати, я не очень стара для тебя. Твоей будущей жене сейчас должно было быть лет 12. Нет, ты не слишком стара для меня. Просто, может быть, ты слишком умна. Но никто не говорит, что слишком большой им это всегда достоинство. Задача армии, флота является защита царя и... Флота защита царя... Австрия, Macaristan'da gözlenilmez bir qətlin zəminində müharibə alalı başlandı. Çar da bir neçə Avropa ölkələrini müharibə ilan elədi. O səbəbdən mənim dostlarım İlyas və Məhəmməd Heydər qəhrəmanlıq eşqi ilə hərbiyə getmək, zabit olmaq xəyalına düşdülər. Amma bu müharibə uzaqlarda idi. Bizlə müharibə meydanı arasında dünyanın 6-da 1-i qədər məsafəsi vardı. Hörmətli Məhəmməd Heydər, de görüm, xarici düşmənlər kimə deyilir? Almanlar, bir də Avstriyalılar. Səhvdir, əzizim. Ба. Внешний враг – это военные подразделения, которые перешли наши границы с целью развязать войну. Понял? Да. Что есть выстрел? Выстрел? Ну да, выстрел. Выстрел – это задача армии. Флота. Задача. Выбрасывание пули из ствола с помощью порохового газа. Мехмет Эйдер мектебimizin ən gerdə qalan şagirdi olub. Biz ondan aşağı sinifdə oxuyuq, ya gəlib onu keçdik. O isə o qədər sinifdə qaldı ki, nəhayət oğlu böyüyüb gimnaziyada oxumağa başladı. Mən hərbi zabit olandan sonra sən mənə küçədə hörmət göstərib yol verməli olacaqsan. Sən hərbi zabit olana qədər ruslar müharibəni uduzacaq. Almanlar da gəlib Moskvada oturacaqlar. Sənlə hər şey aydındır. İlyas, sən doğrudan müharibəyə getmək istəyirsən? Əlbəttə, mən müharibəyə gedəcəm. Sağ ol, İlyas. Axı, sən döyüşə getməyə bilərsən. Biz müsəlmanlarıq. Hərbi mükəlləfiyyətdən də azadıq. Olsun. Buna baxmayaraq, mən yenə də müharibəyə gedəcəm.
İlyas. Mən İlyasın Ninonu sevdiğini, sevgisini öz dostuna keçdiyini bilirdim. İlyas. Müharibə, müharibə gözəl şeydi. Müharibənin sayəsində çoxlu səyahət eləmək, dünyanı gəzmək imkanım olacaq. Qərbdə küləyin vıyıltısını, düşmənin göz yaşını görəcəm. Silahdaşlarımla tutduğumuz kəndlərin içərisindən böyük ruh yüksəkliyi ilə keçəcəyik. Müharibədən sonra evə qayıdanda isə özümlə çoxlu pul gətirəcəm. Amma bu sevgi hisslərini müharibəyə yönəltmək, müharibəni sevmək. Bəs həlak olsan? Sevgini orada axtarmaq, müharibə romantikası ilə yanmaq məni dəhşətə gətirirdi. Əgər həlak olsam, onda əsl kişi kimi döyüş meydanında öləcəm. Yenə də mənə hörmət eləyəcəklər. Oğullarıma, atama böyük hörmət göstərəcəklər. Kimə qarşı olursa olsun, müharibə gözəl şeydir. Kişi gərək ömründə heç olmasa bir dəfə müharibəyə getsin. Bəli. Kişi gərək ömründə heç olmasa bir dəfə müharibəyə getsin. Siz deyəsən ağlınızı tamam itirmişsiniz. Axı müharibədən kimin qalib çıxacağı mənim kimi sizi də maraqlandırmır. İlyas, məncə sənin üçün bu müharibə ancaq bir maceradır. Bəs mənim üçün? Sənin üçünsə, məktəb həyatını nəhayət başa vurub, özünə bir kişi sənətdə seçmək fürsətidir. Biz hər ikimiz çox yaxşı cəhbə zabit olacaq. Mən buna şübhə eləmirəm, İlyas. Amma faydası varmı? Hər nə desən də, məndə qəhrəmanlıq, düşmənin qanını içməyə və soyanıb. Onu söndürmək artıq mümkün deyil. Yaxşı, nə deyim? Allah yolunuzu açıq eləsin. Mən artıq onları heç nəyə məcbur edə bilməzdim. Nəhayət hər bir kəs özü-özünə cavab deydi. Bircə İlyasın çox qoca olan atasına yazığım gəlirdi. Çünki onun sağ qalan yeganə oğlu heç vaxt görmədiyi, tanımadığı torpaqlarda döyüşüb həlak ola bilər. Salam. Bəs sən hazırlaşmırsan? Yox, acaba. Mənim yolum başqadır. Sağ ol. Müharibə sanki çox uzaqlarda, başqa bir planetdə gedirdi. Müharibədə fəth edilən və yaxud itirilən şəhərlərlə qəsəbələrin adları çox uzaqdan eşidilir və qulaqlarımda yad səslənirdi. Bilirəm, müharibəyə getmədiyim üçün bir çoxları mənə nifrət eləyəcək. Amma mən köhnə şəhərimi seyr eləyən zaman dərk eləyirdim ki, heç bir çağrın, heç bir çağırışı məni doğma qala divarlarımdan ayıra bilməz. Sən doğrudan müharibəyə getmək istəmirsən? Sən, Əli xan Şirvanşir? Yox, ata. Getmək istəmirəm. Əcdadlarımızın çoxu döyüş meydanında həlak olub. Bu bizim nəslin kişiləri üçün seçilmiş ölümdür. Bilirəm, ata. Mən də cəng meydanında başımı qoyaram. Amma indi yox, elə uzaqlarda yox. Şərəfsiz yaşamaqdansa, şərəfli ölmək daha yaxşıdır. Mən şərəfsiz yaşamıram, ata. Mənim bu müharibədə heç kəsin qarşısında vəzifəm, borcum yoxdur. Hələ Nadir Şahın vaxtında 5 Şirvanşir İran imperiyası üçün vuruşmuşdu. Onlardan 4-ü Hindistana qarşı yürüşdə həlak oldu. Yalnız biri Dəhlidən qənimətlə qayıtdı. Sonradan özünə malikanələr, saray tikdirdi. Sən bütün bunları mənə demisən, ata. Qulaq as! Şahruh Hüseyn xanı qarşı vuruşanda bu əcdadım Qəttar Qacar şahsadəsi Ağa Məhəmmədin tərəfinə keçdi. O 8 oğlu ilə birlikdə Ağa Məhəmmədin Zənd, Xorasan,
Gürcistan döyüşlerinde iştirak etti. Onun 8 oğlundan yalnız 3'ü sağ kalmıştı ata. Bəli, bizim nesil məhz döyüş meydanında döyüşüb helak olmalıdır. Ölkədə yine müharibədir. Ama sen Ali Xan, Şirvan Şir, qorxallıq edirsən. Çarın iltifatlı fermanının arkasında gizlenirsen. Ахарарян, а сколько вам лет? 30. 30? Значит, мы больше не увидим вас в городе. Прошу. Не, ну, ну почему же? Hoş geldin. Buyurun. Buyurun. Bura benim çok hoşuma gelir. Özümü yakışı hissediyorum burada. А, вот здесь? Нежно. Благодарю. Вот так. Спасибо. Гюлахмет, подойди, пожалуйста. Красное вино. Только красное вино. Вот, сидим мы здесь вместе. Представители трех самых больших народов Кавказа. Грузинка, мусульманин и армянин. Все мы трое рождены под одним небом. Живем на одной земле. Между нами есть разница, но мы едины, как троица. Мы одновременно являемся и европейцами, и азиатами. Вобрали в себя и Запад, и Восток. И обоим отдаем свое богатство. А мне всегда казалось, что кавказцев отличает воинственность. А сейчас я сижу рядом с двумя кавказцами, которые совершенно не хотят воевать. А? Княжна, мы оба хотим воевать. Как же? Но не друг против друга. Мы отделены от русских высокой стеной кавказских гор. Если русские победят, то наша земля перейдет в их полное владение. Турки и иранцы грабят нашу страну. Шах разорил Восток, а султан Запад. И русские не по собственной воле пришли сюда. Да, их позвали мы. Княжна, я согласен с вами, что мир на нашу землю пришел вместе с русскими. Но сейчас мы народы Кавказа, и без помощи русских можем сохранить этот мир. Но посудите сами, княжна. Должны ли вы опасаться меня? Или нужно ли меня спасать от Алихана? Да, и Иран сейчас не так опасен, чтобы мы, кавказские народы, боялись его. Наш враг на севере. Так значит, вы поэтому не идете на войну? Во-первых, я обижен на русских за то, что они конфисковали имущество армянской церкви. Во-вторых, моя семья пользуется достаточным уважением. А я человек, любящий комфорт. Простите, я вмешаюсь, я думаю немного иначе. Я не любитель комфорта, войну я люблю. Просто эта война мне не нравится. Вы еще молоды, мой друг. Этот замечательный город – ворота в Европу. Если Россия не была бы такой отсталой, мы давно стали бы европейской страной. Пью. За вас, Алихан. Ахарарян. Княжна. Благодарю. Сейд Мустафа uşaqlıqdan mənim məktəb yoldaşım. Həm də ən yaxın dostum idi. Bugün Böyük Osmanlı İmperiyasının Sultanı Əli Həzrət Məhməd Rəşid kafirlər dünyasına müharibə elan eləmək qərarına gəlib. Onun müzəffər ordusu müsəlmanları Rusiyanın, İngiltərənin boyunduruğundan azad eləmək üçün şərqdən qərbə irəliyiblər. Bundan da cihad. Müqəddəs müharibə elan edilib. Və xəlifənin saray üstündən Peyğəmbərin yaşıl bayrağı dalğalanır. İşə bir bax. Şiyələr sünni xəlifənin tərəfində vuruşurlar. Seyid. Türkler de bizim tayfadandı. Biz aynı dilde danışırız. Onların da damarlarında bizim kimi Turan kanı akır, Seyid Mustafa. Benim damarlarımda Muhammed'in kanı akır.